14 iyun saat 00:00'dan 16 iyun saat 00:00'a dək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərində, Abşeron, Yevlax, İsmayıllı, Kürdəmir və Səliyan rayonlarında əhalinin yaşayış yerlərini və ya olduğu yerləri tərk etmək qadağan edilib. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah qərar verib. Yaşayış evlərini 2 günlük tərk etməklə bağlı qadağa fonunda insanların rayonlara üst tutması yenidən aktuallaşıb. Sosial şəbəkədə aktiv müzakirələr zamanı insanlar 2 günlük qadağa zamanı Bakını tərk edərək rayonlara üst tutmağa üstünlük verdiklərini açıqlayıblar. Mövcud vəziyyətdə 2 günlük qadağalar zamanı vətəndaşların rayonlara üst tutması ilə bağlı operativ qərargahın məsələyə münasibətini öyrənməyə çalışdıq. Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirdi ki, rayonlara gediş-gəliş bərpası gündəmdə deyil.